16 iyul tarixində səhər saat 5 radələrində Marinyöldə, Vajak Pşivela və Ağmenşebeli küçələrini su basıb. Yerli sakinlərin bildirdiyinə görə Yağılcadan gələn sel onların evinə dolub. Təbii fəlakət nəticəsində yaşayış evlərinin birinci mərtəbəsinə su dolub. Kənd təsərrüfatı məhsulları məhv olub və əhalinin bir qisminin ev quşları ölüb. Hər yağış yağanda biz bugündük. Bax görün üstümün başımın hələ ağırına baxın. Badvalımıza suda az qaldı sinkardan yuxarı evə çıxar. Belə şey olurum. Be, bunu bir tədbir görsünlər. Bir gəlsinlər, baxsınlar, yoxlasınlar və biz də yazdıq deyil mi? Gəldi, çəkdi, çəkilmədi, deyir əlimlə daşı. Onu mən bir ay vaxt istəyir əlimlə daşımağa və belə şey olurmu? Heç olmazsa qabağını alsınlar, gəlsinlər, baxsınlar, düzəltsinlər. Və belə olarmı, bala? Sabah tezdən mən burada yaşamıyorum, burada bana təzə öyü tikdirirəm. Sabah tezdən qonşular zəng elədilər ki, sel gəlibdi. İndi də ki, sel gəldi, taxtalarımız gedibdi, öyün qırşasının taxtası gedibdi, çement gedibdi, suaq qumum gedibdi, örük qumum gedibdi, yöv bütün aparıbdı hamısını. İndi də ki, müraciət edirik, gələn yoxdur, baxan yoxdur, bir dənə traktor göndəriblər, o traktordan da bir şey alınmır burada. Ki, girək içində görək bir nəyimiz qalıb, nəyimiz yoxdur. O da ona öydən millət çıxan verir şey bu suyun əlindən. Heç bir dövlət də ki, bu işə elə hə-hu edirlər, gələn yox, gedən yox, bir şey yoxdur. Sabah saat 7-dən gözləyirik, saat 2 olur, 1 olur, hələ gələn yox, bir şeylə yox, baxan yox. Belə də olmaz da. Buraya yağan yağış demək olar ki, heç bir belə qorxusu yox idi. Amma biz hardan bilək ki, o yağılca zonasından bura bərk sel gələsidir. Saat 6 idi, 6-nın yarısı idi, gördük ki, şakıldı gəlir bu zonadan, şakıldı gəlir, baxdıq ki, sel gəlir. Getdik qonşu zadı, mənim oğlum qonşu zadı uyatdılar. Su gəldi, polnusdu, bax bu ağzına kim bura doldu. Bu bildir yox, nişindən bu vəziyyət burada olmuşdu. Sonra buradan da dolan su bura doldu. Bu qonşunun evidir, o da mənim evimdir. Oradan da padvaldan çərik 40 santı, 90 kvadrat ərəsi olan şeydə, zirzəmidə 40 santı bu saat su var. O suyun bir 10-15 santısını çəkdin. Küçük həcmli motordur, o heç bir təsiri yoxdur, onu çəkib. Saat 5 idi, qalxdıq, yelə sirdə, quşqaları örtdük ki, yaman tufan qovdu, amma yağmadı yağış. Bir də 6-ya işləmiş, yeznəm çıxırdı ki, qalxın, sel gəlir. Yürdüm, köğün ağzını açdım, yadımdan çıxdı, balacaları da çıxardamadım. Bütünlüyü sel yüldü apardı, bax, burada görürsün, qapı başa da nə gündədir. 15 simindim var idi, onu apardı, qumdu, yüldü apardı. Bax, belə oldu, çəkmişəm, çəkilişdə sizə yollayaram, baxarsınız videoyu. Bizə məlumat verdilər ki, bu küçəyə bacaşa bilir, küçəyə su basır. Hə, bizim heç bir şeydən xəbərimiz olmaz. Keçən il gənə belə hadisə baş vermişdi. İndi xahiş edir ki, bu məsələni çoxu həll eləyələr, bu iş halına bunu qabağa qarşı kəsirlər bu iş. Elə olmasın ki, ildən ilə gənə bu hadisələr baş versin. Bizim əhlakımızda nə qədər burada evin qarşısında nə qədər əşyalarımız var idi, mallarımız var idi, semit var idi, un var idi. Hamısını bütün sel basıb aparıb gedir. Yəni xahiş edir bu işlərə baxsınlar. Yolumuz xarab, küçəmiz xarabdır. Gəlib gedə bilmirik, məhəllədən adlayıb rayona gedə bilmirik. Xahiş edir bu yollara baxsınlar. Nə qədər lazımdır, bir balaca kitabı qoyub gətsinlər, yolumuz olsun, cəmaat geniş gəlir. 2 bundan da var, 2 yarım bundan da var. Bu forma sel gəldi yəni. Bunlar əziyyət çəkə durur. Şəhərin ortası sayılır. Şəhərin ortasından heç olsun. Burada, burada yuxarıda bax, bariyer qurulur. Bax, o da həmən şey. Bax, küçüyə baxarız. Bax, küçələrə bax. Uşaq oyun, körpə uşaq var. Zaten burada kiminsə bir göhlərin bir uşaqlar gəlib burada oynayar mı? Gəzər bu zadın içində. Biz asfalt çəkdirəmiyirik. Yuxarıdan bağlanmıyorlar, düzeltmiyorlar. Kalıp bak böyle sene, hiç bir maraqlanan yok. Bir nefer geldi. Kalktı şu ki, neyimiz var aşağıdan harbi var. Taşı ona şimdi geldi, su bastı sel getirdi böyle sel. Böyle ailenin ne danıştı, ne danıştı? Hayatta çok mu oldu su? Badval 3 metrelerdi, badvalın hündürüyü kataloga değil. Marinyöli meri Zar Darğalı və mer nümayəndələri təbii fəlakətdən zərər çəkmiş ailələri 16 iyul tarixində səhər saatlarında ziyarət edib. Müvafiq tədbirlərin görülməsi üçün xüsusi komissiya yaradılıb. Zar Darğalı Mari Radiosu ilə söhbəti zamanı bildirdi ki, təbii fəlakətdən zərər çəkmiş ailələrə meri tərəfindən kompensasiya ödəniləcək. Biz dünəndən etibarən səhər saatlarında mən tapşırıq verdim ki, komissiya, xüsusi komissiya yaradılsın.
Yaradılan komissiya gün orta saatlerinden artık zərəri hesaplamağa başlamışdı. İlk növbədə elevator ərazisində biz zərəri hesapladık. Çünkü orada əhalinin vəziyyəti çok pis idi ve onların otelə keçirilməsi üçün vesaire müxtəlif sənədlər lazım idi. Səhər saatlerinde biz bunun üzərində çalışırdıq. Həmçinin həmin əhali qida ilə da təmin olundu 2 dəfə dünə. Ve Vajob Şavella'da bugün səhərdən itibaren bizim komissiya çalışır ki, oradaki zərərdə hesablasın əhaliyə dəyəni. Hər tərəfli, qeyd edim ki, şəhərdən başqa dönə Sabir kənddə də bir vətəndaşın aranjırına su dolmuşdu. Orada da dünən bizim işçilər gedib həmin qeydiyyat apardılar. Hər tərəfli maksimum şəkildə əhaliyə yardım olunacaq. Əlbəttə ki, bu təbii fəlakətdir və təbii fəlakətdə biz force major vəziyyətində effektiv şəkildə çalışırıq ki, hamının problemləri həll olsun. Zaur Darğalı onu da əlavə etdi ki, hal-hazırda təbii fəlakət nəticəsində vətəndaşlara nə qədər zərər dəydiyi məlum deyil. Xüsusi komissiya zərər hesablayandan sonra vətəndaşlara dəyən zərər məlum olacaq və ondan sonra vətəndaşlara yardım göstəriləcək.